Vətən müharibəsi şəhidinin anası vəfat edib. 44 günlük vətən müharibəsi iştirakçısı Mahir Ruslan İmanquliyevin anası Səfərova Ramiyə xanım dünən dünyasını dəyişib. 51 yaşlı ana yeganə övladının şəhidliyinin bir ili tamam olmadan dünən, yəni sentyabrın 22-sində yaşadığı evdə həyata gözlərini yumub. Onun ölüm səbəbi hələ məlum deyil. Qeyd edək ki, şəhid Ruslan Natiq oğlu 14 mart 1996-cı il tarixində Sumqayıt şəhərində anadan olub. O, müharibə başlamadan 3 ay öncə 17 iyun 2020-ci il tarixində Fərzəliyeva Elvina Eldar qızı ilə ailə həyatı qurub. Təəssüf ki, gənc ailənin sədati uzun çəkməyib. Müharibə başlayandan öncə fədə vuruşan Ruslan 2020-ci ilin oktyabr ayının 2-sində Füzuli istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. 3 oktyabrda isə Sumqayıt Şəhidlər Xiyabanında dəfn edilib. 2015-ci ilin iyun ayında həqiqi hərbi xidmətə çağırılan Ruslan 2017-ci ilin yanvar ayına dək Şəmkir rayonudalar qəsəbəsindəki hərbi hissədə Çevik Alay taborunda xidmət edib. Qəlbində olan vətən sevgisi onu yenidən 2019-cu ilin dekabr ayında Azərbaycan Silahlı Qüvvələrinin sıralarına qayıtmağa sövq edib. O, işlədiyi müddətdə müxtəlif hərbi təlimlərdə aktiv iştirak edib. Qeyd edək ki, eyni binada iki qonşu şəhidlik zirvəsinə ucalıb. Binanın girişinə hər iki şəhidin xatirə fotosu vurulub. Allah rəhmət eləsin.